İki qonşu kənd bir-biri ilə rəqabət içərisindədirlər. Kəndlərdən birində cəmaat meydana toplaşıb qərar verirlər ki, nəyə qadir olduqlarını qonşu kəndə göstərmək üçün gecə iki kəndin ortasında hovuz tiksinlər. Dediklərini edirlər, o biri kəndin cəmaatı səhər yuxudan oyanandan sonra hovuzu görüb pərt olunlar. Dərhal cavab həmləsi eləmək istəyirlər, məsləhətləşib bu qərara gəlirlər ki, gecə hovuzu südlə doldursunlar. Belə razılaşırlar ki, hava qaralandan sonra hərə iki vedrə süd gətirib hovuza töksün. Səhər açılanda görürlər ki, hovuz doludur, ancaq süd ilə yox, su ilədir. Məlum olur ki, eyni fikir hamının ağlına gəlir. Deməli, hər kəs düşünüb ki, mənim iki vedrə suyum o qədər südün içində bilinməyəcək. Dünyanı onu görməyə proqramlandığımız kimi görürük. Biz mümkün qədər çox mənfəət əldə etmək, mümkün qədər az zərər etmək üzrə proqramlanmışıq. Bu, insanın ən təbii xüsusiyyətidir. İnsan bir şeyə baxanda bunun içində mənə aid nə var yanaşması ilə baxar. Kollektiv halda şəkil çəkdirdiyiniz zamanlar olubmu? Hər kəs şəklə baxanda əvvəlcə özünün necə görsəndiyinə baxar. Biri başqa birinə, özümə görə demirəm, sənə görə deyirəm dediyi zaman əslində elə özünə görə deyir. Sənə yaxşı olması onun işinə yaramasa, sənə yaxşı olmasını niyə istəsin ki? İnsanların, şirkətlərin və dövlətlərin mənfəət istəkləri var. Davranışları enerji ilə təmin edən mənfəət istəyidir. Ona görə də bir mənfəət uğrunda fəaliyyət zamanı başqalarının da mənfəətini nəzərə almalısınız. Yoxsa kəskin müqavimətlə üzləşərsiniz. Yolunuzdakı əngəllər əsasən başqalarının müqavimətləridir. Onlar sizin istəyinizə çatmanızda özlərinə pay görməsələr sizə dəstək verməzlər. Təbiət üçün sonsuzluq problem deyil. Dünyada fürsətlər hər kəsə çatacaq qədər var. Sadəcə çox zaman onları fərq etmirsiniz. Qıtlıq zehniyyətini aşmaq sizi zənginliyə aparar. Bu işdən atdan faydalana bilərsiniz. 14 oktyabrda 1 aylıq NAT diploma dəyişim proqramına start verdik. Bu dəfə təlimə qoşulanlara xüsusi hədiyyə olacaq. Gündüz və axşam qruplarımız mövcuddur. Həmçinin təlimə əyani və ya onlayn qoşula bilərsiniz. İçəri şəhərə ayaq bastığınız andan enerjiniz gözəlləşməyə başlayacaq və dəyişəcəksiniz. Hər birinizə gözəl həyatı nəticələr arzulayıram. Dinlədiyiniz üçün təşəkkür edirəm.